Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar, İlqar Unuslu sevərlər. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli nümayəndəsi, kimya elminin nəhəngi, dühası, dahi alim, Gəncə Dövlət Universitetinin kimya-biologiya fakültəsinin kimya kafedrasının müəllimi, pedagoji elmlər doktoru, professor Tağı İbrahimoğlu Tağyev haqqında onun Rusiyanın Moskva şəhərində dərc olunan elmi əsərləri haqqında məlumat verməyə çalışacağım. Belə ki, Tağı müəllimin bugünə qədər 300-dən artıq elmi əsəri dərc edilmişdir. Bu əsərlər arasında 200-dən çox elmi metodik məqalələr, 100-dən çox dərslik, dərs vəsaiti, metodik vəsait, monografiyalar, proqramlar və s. daxil olan kitabları vardır. Və onun əsərlərindən həm ölkəmizin ayrı-ayrı universitetlərinin kimya və kimya-biologiya fakültələrinin tələbələri, aspirantlar, doktorantlar, elmi iş aparan işçilər və s. istifadə edib faydalanırlar. Belə ki, Tağı müəllimin əsərləri Rusiyanın Moskva şəhərində 1986-cı ildən bu günə qədər hər il mütəmadi olaraq nəşr edilir və Rusiyanın görkəmli alimləri tərəfindən bəyənilir və yüksək qiymətləndirilir. Əziz dostlar, bu jurnallardan bəzilərini sizlərə göstərməyə çalışacağım. Gördüyünüz kimi, Ximiya və Şkola jurnalıdır. 2015-ci ilin 3-cü nömrəsidir və bu jurnalda Metodu izlikəniyə ximikəskova rabato Vesiya adlı bir məqaləsi Tağı müəllimi dərc olunmuşdur. Bundan başqa yenə 2016-cı ilin Ximiya və Şkola jurnalının 7-ci nömrəsində. Sonra hər il deməli mütəmadi dərc olunur 2017-ci ilin Ximiya və Şkola jurnalında. Sonra 2018-ci ilin 5-ci nömrəsində. 2019-cu ilin yenə Ximiya və Şkola jurnalı Moskvada dərc olunmuş jurnalın 1-ci nömrəsində. O cümlədən 2020-ci ilin Ximiya və Şkola jurnalı 1-ci nömrəsində Tağı müəllimin əsərləri ön səhifələrdə dərc olunur. 2021-ci ilin 1-ci nömrəsində yenə Tağı müəllimin əsərləri dərc olunur. 2022-ci ilin jurnalını göstərim birin. Deməli, 2020-ci ilin Ximiya və Şkola jurnalı da gördüyünüz kimi. Burada Tağı müəllimin belə bir məqaləsi gedib. Doktor pedagogik profesor Tağı İbrahimoviç Tağıyev, Qancinski Qostarsin Universitet Azərbaycanskı Respublikə yazılıb. O razviyyətiyə intellektualıq ümeniyə və prosesi abıçeniyə. Və gördüyünüz kimi, Tağı müəllimin Aqsanvallı elmi məqalələri Rusiyanın məşhur jurnallarında, Ximiya və Şkola jurnalında o cümlədən kimyasal alimlər tərəfindən yüksək qiymətləndirilir. Yenə 2023-cü ilin 3-cü nömrəsi Ximiya və Şkola jurnalında yenə Tağı müəllimin belə bir məqaləsi dərc olunub. Doktor pedagogik professor Tağı İbrahimoviç Tağıyev, mən sizin üçün oxuyuram. Qancinski Qostarsin Universitet Azərbaycanskı Respublikə o razviyyətiyə tvorkəski mışləniyə. Və gördüyünüz kimi belə bir məqalə yenə dərc edilib Ximiya və Şkola jurnalında. Bundan başqa 2024-cü ilin 1-ci nömrəsində və sonuncu bu ilki nömrədə yenə Ximiya və Şkola jurnalında Tağı müəllimin məqaləsi dərc olunur. Doktor pedagogik professor Tağı İbrahimoviç Tağıyev, Qancinski Qostarsin Universitet Azərbaycanskı Respublikə Metodu formirovaniya ximikəski paniyatiyyə Kimyəvi anlayışların formalaşdırması metodikası adlı bir məqaləsi, yəni dərc edilmişdir. Yəni, Tağı müəllimin elmi əsərləri ilk dəfə 1985 və 86-cı illərdə dərc olunmağa başlayıb. Gördüyünüz kimi, 1986-cı ilin 5-ci nömrəsi Ximiya və Şkola jurnalında yenə Tağı müəllimin elmi əsərləri o vaxtdan bu günə qədər 2024-cü ilə qədər hər il mütəmadi olaraq dərc olunur və Rusiyanın məşhur görkəmli kimya alimləri tərəfindən yüksək qiymətləndirilir, dəyərləndirilir və bir çox elmi iş aparan mütəxəssislər, kimyasılar, doktorantlar, aspirantlar Tağı müəllimin əsərlərindən faydalanır və öz təcrübələrini, rəylərini bildirirlər.
Aziz dostlar, Tağım əlim 83 yaşı var. 30 ilə yaxındır ki, Gəncə Dövlət Universitetinin kimya kafedrasının professoru, müəllimidir. Tağım əlimə uzun ömür, can sağlığı və gələcək fəaliyyətində uğurlar arzu edirik. Dinlədiyiniz üçün çox sağ olun. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Unusluq kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salamat, xoşça qalın.